Riyazət müəllimi kiçik sumativ qiymətləndirmədə 4 və 5 alan şagidlərə kitab bağışlayır. Üç ardıcıl qiymətləndirmədə 32 kitab hədiyyə edildi və bu hədiyyələri 12 şagid qazandı. Onlardan bəzilərinə 2, bəzilərinə 3 kitab düşdü. Bu şagidlərdən təsadüfi seçilən birinin 3 kitab qazanan şagid olması ehtimalını tapın. Riyazət müəllimi, deməli, 4 və 5 alan şagidlərə kitab bağışlayır. Üç ardıcıl qiymətləndirmədə 32 kitab hədiyyə edilir və bu hədiyyələr 12 şagid qazandı. Deməli 12 şagird 32 kitab hədiyyə. <coughs> bəzilərinə 3 kitab düşübdir. Onlardan bəzilərinə 2, bəzilərinə 3 kitab düşdü. Deməli x qədər şagird tam 3 kitab alsa, y qədər şagird isə 2 kitab alsa, ümumi kitabların sayı 32-dir. Və ümumi uşaqların sayı isə x + y = 12. Sistem tənlik şəklində biz bu ifadəni həll edə bilərik və buradan deməli 3x + 2y = 32. 2-ci tənliyi -2-yə vuraraq y-ləri burdan islah edə bilərik. Mənfi -2x - 2y = -24. Tərəf-tərəfə toplamaqla 2y-lər islah gedər. x = 32-də -24 isə bizə müsbət 8 verir. Deməli 3 nə kitab alan şagirdlərin 3 kitab alan şagirdlərin sayı 8 nəfərdir onda 2 kitab alan şagidlərin sayı isə 4 nəfər olacaqdır. Bizə deyir ki, bu şagidlərdən təsadüfi seçilən birinin 3 kitab qazanan şagid olması ehtimalını tapın. Deməli 32 necəmi 12 nəfər şagid var idi, onlardan 8 nəfər 3 kitab qazanandı. Deməli ixtisar aparsaq, əgər kəsrimizi 4-də 4 bir dəqiqə 3-də 2 alarıq. Yəni 4-ə bölsək hər tərəfi 3/2 alarıq. Doğru cavabımız 3/2 olar.